Bakı Apellyasiya Məhkəməsində narkotik vasitənin satışında təqsirləndirilən Səbinə Quliyevanın barəsində hökmdən verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası başa çatıb. Report xəbər verir ki, hakim Faiq Qasımovun sədrliyi ilə keçirilən prosesdə qərar qəbul olunub. Qərara əsasən, Səbinə Quliyevanın apellyasiya şikayəti təmin edilməyib, birinci instansiya məhkəməsinin çıxardığı hökm dəyişdirilmədən qüvvədə saxlanılıb. Qeyd edək ki, Biləcəri qəsəbəsində yaşamış və Səbiş ləqəbi ilə tanınan Səbinə Quliyeva ötən ilin may ayında saxlanılıb. Bilək ki, Binəqədi rayon polis idarəsi 6-cı polis bölməsi əməkdaşları daxil olan məlumat əsasında Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Ramil Hüseynovu tutublar. Onun üzərində şəxsi axtarış aparılan zaman 1300 qram psixotrop maddə metafetamin aşkar edilərək götürülüb. Ramil Hüseynov ifadəsində narkotik vasitəni Biləcəri qəsəbəsində yaşayan Səbiş ləqəbli şəxsdən aldığını bildirib. Bölmə əməkdaşlarının keçirdikləri əlavə əməliyyat zamanı həmin şəxs paytaxt sakini Səbinə Quliyevada tutularaq istintaqa təqdim edilib. Onun üzərində şəxsi axtarış aparılan zaman 50.020 qram, yaşadığı evdən isə əlavə olaraq 1 kilogram 15 qram narkotik vasitə heroin aşkar edilərək götürülüb. Səbinə Quliyeva ifadəsində narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Ona Cinayət Məcəlləsinin 234.4.3-cü küllü miqdarda narkotik vasitələrin qanunsuz satışı maddəsi ilə ittiham verilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Səbinə Quliyeva 9 il müddətinə azadlıqdan məhrum edilib. Hökmdən narazı qalan məhkum apellyasiya şikayəti verib.